Milli Oftalmologiya Mərkəzinin səyyar klinikası bu dəfə akademik Zərifə Əliyevanın 100 illiyinə bağlı Adana Universitetində aksiya keçirdi. Müəllim və tələbələrə təmənnasız oftalmoloji xidmət göstərildi. Aksiyada əksəs məqsəd tələbələri, müəllim heyətinin gözünü müayinə etmək və lazım olan problemləri, əgər gözünlə bağlı bir problem olsa, isə mərkəzə yönəltməkdir. Müayinələr zamanı ciddi problemlərlə üzləşən və çətin əməliyyat tələb olunan pasiyentlər Milli Oftalmologiya Mərkəzinə yönləndirildi. Məlum oldu ki, mən 2 ildir əziyyət çəkirəm, uzaq görmədim və bu müayinə sonrası mən artıq eynək taxmağa başlayacağım. Adana Universitetinin tələbəsiyəm. Heç vaxt gözlərimi müayinə etdirməmişəm. Müayinədən sonra həkim deyir ki, görmə qabiliyyətim yaxşıdır. Göz təzyiqi normaldır. Yaradılan şəraitə görə minnətdaram. Milli Oftalmologiya Mərkəzinin müasir diaqnostik və cərrahi avadanlıqla təchiz olunan səyyar klinikası 2005-ci ildən paytaxt və rayon əhalisinə təmənnasız oftalmoloji, xüsusilə cərrahi yardım göstərir. Vüsal Arifsoy, Zaur Dadaşov, ASTV Xəbər.